İntegrativ tip xəstənin sağalması üçün sübut olunmuş müalicə üsullarını birləşdirən müasir yanaşmadır. Artıq 6000-dən klinikanın nəzdində yaradılan elmi şöbə antihomotoksik terapiya cəmiyyəti integrativ tibbin uğurları tibbi turizmin də inkişafına təkan verib. Türkiyə, İran, İraq, Birləşmiş Ərəb Əmirliyi, Qazaxıstan, Rusiya kimi ölkələrdən yüzlərlə pasiyent Azərbaycana üz tutaraq müalicə alıblar. Əcnəbi pasiyentlərin integrativ tibblə müalicəyə göstərdiyi böyük maraq mərkəzin beynəlxalq nüfuzunu artırmaqla yanaşı, respublikamızı tibbi turizmi ixrac edən deyil, idxal edən ölkəyə çevirməyə başladı. Qarşıdakı ən böyük məqsədlərimizdən biri nəticə etibarilə Bioloji Təbabət İntegrativ Azərbaycan Tibb Universitetinin rektoru professor Yaray Yaraybəlinin dəvəti ilə 2025-ci ildə ilk dəfə integrativ tibb haqqında seminarlar Azərbaycan Tibb Universitetində baş tutmuşdu. Kolumbiyanın Javerani Universitetinin professoru Arturo Obirne integrativ tibb ilə bağlı universitetin professorları və müəllim heyəti ilə integrativ tibb haqqında fikir mübadiləsi aparmışdır. Qeyd eləmək lazımdır ki, integrativ tibb kafedraları dünyada 84 tibb universitetində tədris olunur. Bu universitetlər sırasında dünyaca məşhur Harvard, Arizona, Kaliforniya, Toronto, Minnesota Universitet xəstəxanaları daxildir. Qarşıdakı hədəflərimizdən biri də məhz Azərbaycan Tibb Universitetində integrativ tibbin tədrisinə nail olaraq ölkə olaraq regionda bir ilkə imza atmaqdır.